Bizim oran su bitsin. Akşam ola öldüreceğiz suya bitsin. Qapılar hara qalır? Qapılar 10.000 kimə verir? Heç bir. Elə bunlar gəlir orada. Heç bir məhlə. Belə deyil, bir az məhlə. Hamısı gəlir alır. Reis alması kim gəlib buradan 10.000 ala bilər? Reis deyir, mənə ayrı ver. Get polisə ayrı ver. Ondan sonra neftə ayrı ver. Hərəsi bir tərəfdən götürür. Buranı bax qaldırmışıq, bizim yerimiz aşağıda. Bax bu da arvadan sonra deyil. Bura başına çox olur. Əkbər qaldırdım. Gedək sən adam mənim evimdə soyunsun. Amma gəlsin. Babamı göndərin. Qadınlar, bizə yığmışıq bura. Bura gəl, hələ də paz qalmışıq. Bu içində usan yaşayaz burada. Bunun yerin içində suyun izi yoxdur. Gəldi bizim patvaldan gəlin, evimizdə patvaldan. Çatlayıb, evə bax çatlayıb. Bax, çay çatlayıb. Çatlayıb. Bəhlə, bütün su dəfə, bələdiyən də su burada. Sən deyə gücün. Deyəm, suyun izi bu, Yox, ben yağış yağmamışdan qabaq sizə bir sualım var. Hər il yağış yağmamışdan. hər il. Bu il qədər olur. Bu vəziyyətdə Bax, suyun izinə bax. Bax, sən Allah, gəl. bələdiyyə yol güdərik. Suya bax. Suya bax izinə. Bax ora. Bax, bu iz, suyun izidir. Bu qədər su var. Hər il bu vəziyyət. Yaxşı bələdiyyəsi Kanada səni göstərir. müraciət eləmişsiniz. Kanalizasiya sistemləri. Gəl gözümüzün Deyir ki, gəl. Heç kim səsimizə baxmır. Götürmür. Halların qaynar xətti. Mən zəng elədim. Bax, mən zəng elədim ki, boğulur. Ölsəz gəlsin. Bizim evində arxasına çıxa bilərsə balotadır. Böyük balota var. Çıxa biləcəklər. Bax, çəksin sənə göstərəcəm. Evin altından gəlin suya baxarsan. Gəl, evin altından suya. Quş damı kimi 2 dənə çıxılı otaq bir. Padval ağızbuğu sudur, padvalımdan gəlir o suyun hamısı. Bax, çək. Gəl bax, evin arxasına get, bax, balotadır. Get gəlirlər. Bə niyə gəlmədilər? Beləsinə bax. Bax, ev bura kimi sudur qardaş. Bax, bax, qonşu. Bir də elə köydən izindən görəysən. Bax, bura. Bu əskiləri bura nə üçün qoymusunuz? Oradan dolur o evlər. Evlər dolur belə ki necə? Turba ilə su, motorla su vurasan. Bax, oradan bəri. Hara? Orada adam boğular, sağ olsa boğular. Oradan su çıxır ki. Bu gözün başına dönər, göz qabağında. Gəl bura, bax bura. Gəl bax, bunların hamısı, gəl bura bax, hamısı uçub tökülür. Gəl bax, hamısı su hara qalxıb gör mənim evimdə. Burada uşaq yaşayar, mənə deyir ki, anqırma. Onun uşağı bu səviyyədə yaşayar evin içində. Taxtı bu gecə qaldırmışıq Allah'ın dostu. O deyir, orada biri var idi. Hamısı yanından dedi ki, tanımırıq, bizim işçimiz deyil. Onu götürürəm, şəhid ailəsində, bəxt dediyimdə, Bahar xanımın lütfən nə olar, adını çəkməyində. Amma bilirsiniz ki, yuxarı yağılan kəmidir. Bax, qonşuya bax, o günlərim. Qazandığın, satdı, banka girib, oranı qaldırdı ki, aşağıda yaşamayaq. 10.000 gəlib istədi ona. Kim istədi onu? Bax, bu deyil, bu bələdiyənin yiyəsi. Gəldi 10.000 dedi ki, ver, mən də oranı sahə icazə verim. Harada yaşasın, daha oranı padval kimi istifadə edir. Deyir, xanım deyir ki, bələdiyyədən başqa rəis də istədi. Oy. Rəis nədir, hamısı istəyir. Bir də bizim... Deyirəm, 102-yə zəng edirəm ki, ölürəm, kömək edin. Toyuğun yeri. Toyuqlar yaxşı ki, yuxarı deyil. Bu önünə havada da toyuqların yerinə qədər qalsın. Abi, sen yaxşıdan danış. Kanalizasiyada kimimizden olmağı hamısını istəyir. Suyu ölmüş, kanalizasyon ölmüş. Hər dəfə yağış yağanda belə bir fəsadlarla üzləşir. Yəni evləri də çəkdik, evləri də sıxacaq. Bunu yağış yağmamışdan öncə. 10 ildir yağış. Qurbanlara müraciət. Qurbanlara qaşqırır. Gedir ki, qaşqırma arayış verməkdə
ondan sonra. Çekin gətir verməm, sonra mən arayış verim ki, həqiqətən sən qaçqınsan. Ben niye indi mənim halıma yalan? Fövqəladə hallara Şəfək xanım zəng elədik ki, ölürük, boğuluruq. düşüb, Gəl çıxart, deyir ki, öyle bir şey olsa gələrik. Bizlik deyir, Azərsuya zəng elədik. Azərsuya zəng elədik, deyir ki, bələdiyyə rəisinə zəng elədik. Bələdiyyə rəisinə zəng elədik. Heç kim irəli durub baxmır. Amma bir dənə daşı daş üstünə qoy, hamısı tökülür, rüşvətdən ötürür. 15 10 milyon bin gözümüz pul ver, daşı daş üstünə qoy. Bunu kimə verirsən? Biz ödenin reisləri kimdi o daralı da mən nə tanıyıram, kimin adları 15 min pul yığıb özümüzə çəkmişik. Bax, o şey yoxdur. Bir dəqiqə söz deyim. Dövlət Mehriban Əliyev fondundan ildə bura yol çəkməyə pul alır. Hara gedib o pul? Yolu çəkmisən, bələdiyyə ciplə gəlib gedir, bizim kimi qaçqınlara yuxarıdan baxıb Şəhid ailəsi, şəhid ailəsi. Yolu çəkib hamısı suyu verib də aşağı. Bir dənə luk qoymayıb. Bizim Adı da nə qoyurlar? Kasıblar mənə. Gəl ged evi çəkdilər. Gəl ged oranı çək. Gün də yaşayırıq. Mənim yerimi, torpağımı alıb versinlər, gedir orada əkin becərir. Şikayətimiz prezidentimizdədir. Öz başınalıq alıb gedir, məmurlar bizim işimizə alırlar, rüşvət alırlar. Amma bir dənə dövlətin bir lazım olan bir kuruş kadurması kanalizasiya çəksin. Xahiş edirəm, Mehriban xanım bizə əvaz edin. Gəlir orada xəstədir, infeksiya xəstəliyindən Üç gündür uşaqlarımız gedin direktora soruşun ki, bu uşaqlar məktəbə gəlir. 6 aydır, 2 gündür, 3 gündür mənim uşağım getmir, üzr istəyirəm sizdən. Heç kim ki, apara bilmir. Bax, gəlin durub orada uşağına aparmaq istəyir, bilmir nə aparmaq. Müəllimə məktəbə getmir. Yoldaşımın maşını novaltıdır, batdı qapının ağzında. Alışırdı. Müəllim məktəbə getmir. Bələdiyyə müraciət eləmişik. Siz kasıblar, cibazı puluyla elə. Kötümüş yoram, deyir, 800 gəlin, başına dökün indi. Qaldırma günahları. Bir bizimizdən düşmən Ölkə başçımızdan, Mehriban xanımla, qadınların səsinə səs verən xanım odur. Bizim əlacımız odur. İlham Əliyevdən artıq dərəcə xahiş edir. Bizim balalarımıza rəhminiz gəlsin. 1 metr suyun içində yaşayırıq. Belə şey olmaz. Qaçqınıq, şəhid ailəsiyik, əlir ailəsiyik.